İranın Sistan və Bəlucistan əyalətinin Zahidan şəhərində polis bölməsinə silahlı hücum olub. Naməlum şəxslər polis bölməsini atəşə tutublar. Verilən məlumata görə hücum nəticəsində çox sayda polis əməkdaşı yoldan keçən bir neçə nəfər yaralanıb. Yaralılar Zahidan xəstəxanasına aparılıblar. Hücumdan sonra Sistan və Bəlucistan Təhlükəsizlik Şurası bildiriş yayaraq xalqı sakitliyə dəvət edib və yayılan şayələrə əhəmiyyət verməməyə xahiş edib. Eyni zamanda İranın Sistan və Bəlucistan əyalətində 3 polis mərkəzində edilən silahlı hücumda 19 nəfər ölüb, 20 nəfər yaralanıb. Zahidan şəhərində isə silahlı şəxslər və təhlükəsizlik qüvvələri arasında toqquşmada Sistan və Bəlucistan əyalətinin sepah qüvvələrinin kəşfiyyat komandiri Seyid Əli Musəvi öldürülüb. Silahlı şəxslər həmçinin bir neçə dövlət rəsmisinə qarşı uğursuz sui-qəsd cəhdi də ediblər. Zahidan şəhərində baş verən hadisənin məsuliyyətini Ceyşul Zülüm adlı qruplaşma öz üzərinə götürüb. Gel bakalım.